İzzet var. Brandon Miller. Miller'ın atışı da ekliyor. Miller'la oynuyor. Miller'ın 3 Starboard 20 hal oynuyor. Colin Turner 21 hal. Starboard'un 5 saniye. Brandon Miller mesafe çok uzaktı. Brandon Miller. Miller'ın 3 xallığı az. Senin Burko. Pərdələmə high posta. Brandon Miller özü daxil olur. Semin topu saxladı. Çevrildi. Dəqiqdi. Onun 3 xallığı açışı dəqiqdi bu dəfə. Brandon Miller. Miller. Semin Burko orta məsafı açışı dəqiqdi. Bir xal. Geridədir hazırda. 2 xal. Gözəl dunkla bu hücumu yekunlaşdıra bilir. Max Verstappen'a doğru hala ötürme nihayet Starboard. Brandon Miller 3 kallık atış dəqiqdi. Tamamda eriyir, şenesiyerli 7 saniye. Brandon Miller 3 kallık dəqiqdi. 3 kallık atışlarıyla da maça damğasını vurmaqdadır Brandon Miller. Miller ayak saxlayır, 3 kallık atışı dəqiqdi. Zeta almışdı. Oyunun gelişinde Brandon Miller onun atışı dəqiqdi. El koydu. Jordan Marshall ama hücum sırasında yeniden top bitirilir. Tamam. Yüksek değerlendirirler bu basketbolcunu. Brandon Miller yeniden top ondadır. 3 kaldık zonadan atış. Dəqiqdi. Burko Semin. Serbiyalı. Aynı zamanda ikili vətəndaşlığı var. Bosna Hersegovinalı. Basketbolcu parke üzerinde. Thank you.
İç hücum uygulur Amerikalı oyuncu. Ötürme Ender Polatkan diye Ender Polatkan. Brandon Miller. Algarcı hareketler. Brandon Miller. Miller. Verder ve Michael Diggins'ten. Brandon Miller. Orta mesafe. Semih Burka'dan perdeleme geldi. Orta mesafe açı da girdi Miller Brand'ı. Komandası neyse. Barry Jalen var. Miller. Miller'ın açı da egalır. Diggins yakışı sakladı meydanda. Brandon Miller topu götürür. Özü drive edin içeri. Orta mesafe atışı da girdi Brandon Miller'i. Maxwell Starwood'la oynuyor Starwood. Yakışı açıldı burada Brandon Miller. Növbəti 2 qalacaq. Rəqibayla olan hissədə qarşılayırdılar və bu boşluqlara səbəb oldu müdafiədə. Miller isə Miller maraqlı mübarizə edib bu saniyələrdə, bu dəqiqələrdə Max Verstappen dərdələmədə Brandon Millerlə oynayır. Dəqiqdir. Brandon Miller dəqiqdir və sultanlığı ilə yatda qalmayıb. Hələ ki 13 xal sərətçi basketbolçuları kazanıblar bu müddətdə. Belki Balkanla. Miller. Önündə William Stanford var. 3 xallıq atış. 21-14. 2 dəqiqə 10 saniyə. İlk periodun tamamlanması üçün. Semih Burko rahat bir şəkildə. Miller. Oynuyor. Brandon Miller. Karşısında William Stanford var. Brandon Miller'ın 3 xallıq atışı. Miller. Sərəciyə dəstək artır Brandon Miller. Miller! 3 xal Brandon Miller. Top uğruna mübarizə Miller. Və burada basketbol qərarı mı gəldi? Bəli, basketbol. Atış nəzərə alınır, üstəlik. Michael Diggins. Brandon Miller özü atır dəqiqdir. Və çox maraqlı tərzdə bu atışını qeyd etdi. Daha izləyək. Enfral üzərinə olub. Bu dəfə də steal stopu oğurluyur və növbəti xal. Ötürmədə səhvə yol verdi. Komanda olsun yaxşı başa düşməmişdir. Brandon Miller sadə bir vəziyyətdə. Daha erkən doldura bilər. İndi fast break-də yaxaladılar. Maxwell Starwood getdi. Maxi. Brandon Miller, Jeremy Hayes ile üzüldü. Hüseyin Əsgərli, bak beləcək ki, kısa bençlədi. Oyuna geri dönək, Brandon Miller. Şirzad Şirzadov var idi, Miller. Michael Diggins. Sona doğru, ümumiyyətlə, 4-cü 10 dəqiqə müddət daha maraqlı, daha gərgin olacaq. Brandon Miller isə bu iki xalla cavab verdi, yenidən. Maç izləyirik, gərgin anlarla yatda qalıb sərəçi basketbolçuları. Ardıcıl qazan. Meydanda olan oyuncular arasında isə ən məhsuldarı Diggins'dir. Pozulmamışdı ona qarşı. Diggins'ə alley-up basama yox göydə saxlaya bilmədi Diggins. Brandon Miller 3 xallıq gəlir bu da. Miller hərəkəti yaxşı alınsa da atışı o qədər uğurlu alınmadı. Maxwell Starbuck. Brandon Miller, Michael Diggins. Ribandı ona keçirdi Brandon Miller. Çox sürətlidir Brandon Miller. Ceyhun Həsən. Almaq üzrədir Brandon Miller. Küncdən fake Brandon Miller'da.